Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Yeni bir video ilə sizləyəm. Muğənni Nura Suri yalan çapdım serialını tənqid edib. Ola yazır ki, sənətçi bu barədə sosial media hesabında yazıb, yalan çapdım serialını o qədər təriflədilər ki, dedim mən də baxım, bəlkə dedikləri kimidir. Heç bir xarici filmdə, serialda belə tərbiyəsizlik, mənəvi yadsızlıq, qeyrətsizlik görülməmişəm indiyə kimi. Bu serialı bu qədər bəyənməklərini də anlamadım. Niyə belə bir serialın çəkdiyini, çəkildiyini də danışılası deyil, nəyə ki, baxlası. Qeyd edək ki, sözü gedən serial real həyatdan götürülüb. Ekran işində baş rolları Mert Ramazan Demir və Afra Saraçoğlu canlandırır. Beləliklə videomuzun sonuna gəldik. Dəyərli izləyicilərimiz, məndən bu qədər olsun. Sizlərə xoş istirahətlər arzulayırəm. Kanalıma abunə olmağı və bəyən düyməsini basmağı, yorum yazmağı unutmayın. Sağ olun, salamat qalın. Gələn gün şərəkdən hələlik.